Muhterem Prezident, Sıravari Başkomandan, Azerbaycan Respublikası Devlet Bayramı Nasır Şehri'nde dalgalanmaktadır. Büyük sevincisiyle bildirirəm ki, Laçın rayonu işğaldan azad olundu. Laçın şəhərinin azad edilməsi həmişə tarixdə qalacaq və bugün Laçın şəhərində, şəhərin mərkəzində, mərkəzi küçədə Azərbaycan bayrağını qaldırmışam. Bu bayraq əbədi burada dalğalanacaq. Vaxt gəlib çatıb Laçın şəhərini biz bərpa edək. Artıq buna hazırlıq işləri gedir. Fəxr edirəm ki, Laçın şəhərinin mərkəzində Milli bayrağımızı ucaltdım. Bu bayrağ burada əbədi dalğalanacaq. Biz burada əbədi yaşayacağıq. Yaşasın Laçın, yaşasın Azərbaycan.